Novruz bayramı ərəfəsində ilaxır çərşənbəsi günü Badamlar qəsəbəsində Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən vətən övladlarının məzarları ziyarət olundu. Səbail rayon icra hakimiyyətinin başçısı Vüqar Zeynalov, şəhid ailələri və rayon ictimaiyyətinin nümayəndələri əvvəlcə şəhidlərin xatirəsini bir dəqiqəlik sükutla yad etdilər, onların ruhlarına dualar oxudular. Bugünkü günü biz mütləq olaraq şəhid ailələrinə olmalıydıq və olduq. Hər birimizin borcudur. Həm vəzifə borcudur, həm vətəndaşlıq borcudur. Daimi bütün şəhid ailələri bizim diqqətimizdədir, var və bundan sonra da olacaq. İnsanlar yaşayırlar ölmək üçün. Şəhidlər ölürlər yaşamaq üçün. Onlar əbədi tarix qoydular. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Şəhidlərin ailə üzvləri onlara göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə təşəkkür etdilər. Dövlətimizin qayğısını üzərimizdə həmişə hiss edirik. Dərdimiz böyükdür, evladlarımızı itirmişik. Amma göstərilən diqqət, göstərilən qayğı bizə olunanlar, bizi haradasa təsəlli edir. Özüm qarabağım, mağabəsi veteranıyım. Xüsusi təyinatlı idi mənim oğlum Elvin. Allah millətimi qorusun, Allah prezidentimizi qorusun, Allah dövlətimizi qorusun. Millətimin çərşənbəsi, axır çərşənbədir bu. Axır çərşənbəsini də təbrik edirəm. Şəhid ailələri bildirdilər ki, rayon icra hakimiyyəti tərəfindən onlara mütəmadi olaraq xüsusi diqqət və qayğı göstərilir. Vətən müharibəsində şəhid olanların hər birinin ailə üzvlərinə baş çəkilir, onları narahat edən problemləri dinlənilir.